Nyu-Yorkda helikopter qəzaya uğrayıb. Qəza nəticəsində 5 nəfər həlak olub. Məlumata əsasən, helikopter East River boğazına düşüb. Nyu-York polisi və yanğın söndürmə xidmətinin birgə yaydığı məlumatda qeyd olunub ki, qəza zamanı helikopterin göyərtəsində 6 nəfər olub. 2 nəfər qəza yerində, 3 nəfər isə xəstəxanada ölüb. 1 nəfərin taleyi barədə məlumat verilməyib. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azərbaycan TV.